Qızlar cəhəllə, mən sizə hazır gedəm. Acayip boy ayaq kimi apsaq verməkçəm. Qarili, işi cirayla etdirər ki, ayadı. Qızlı giyəm yarəşədi. Xomla darlı giyəm, cüdəyəm qulu. İyyaş balası bar, ona cəhəllə giyəm. Rısı udub, ne ayaq kimi ki. Aynıqsa ayaq ilə don baqqını bub, içini toldur, tursa yenəyəm qıbra yarışma. Ayaqım ingiç ki, bağ gəldik üçün içini toldurma yaptı. Nu, cirayla etdirər ki, ayadı. Həm ipçil giyəm. Kaçistvasiyam zor. İmam bə 37 razmerini kiyəm, imam bə 36. Ya'ni demoqchi bo'lganim, razmerga razmer to'g'ri kelar ekan. Qora, shunaqa to'qro molochniy, molochniy rangi bor ekan.